Şərurlu İsfəndiyar kimi tanınan oliqarx tikinti maqnatı İsfəndiyar Axundov şəhid ailəsinin evini əlindən alıb. Situasiyaya müdaxilə edən Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva şəhid ailəsinin evlə təmin olunması üçün göstəriş verib. Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva Şərurlu İsfəndiyar kimi tanınan tikinti maqnatının qaldırdığı iddia əsasında pulunu ödədikləri halda mənzili məhkəmə qərarı ilə əllərindən alınan şəhid ailəsi ilə bağlı yaranmış situasiyaya müdaxilə edib. Mehriban Əliyevanın göstərişi ilə aprel döyüşlərində şəhid olmuş polkovnik leytinant Sənan Axundovun ailəsinə yeni mənzil verilib. Məlum olub ki, Heydər Əliyev fondunun nümayəndələri bugün şəhidin ailəsi ilə görüşüb. Sənan Axundovun ailəsinə bildiriblər ki, Mehriban Əliyevanın tapşırığı əsasında onların problemi həll olunur və Bakının Nərmanov rayonunda ailəyə yeni mənzil verilir. Xatırladaq ki, şəhidin hələ sağlığında hissə-hissə 53 min manat ödəyərək aldığı 50 kvadrat metrlik mənzil Şərurlu İsfəndiyar kimi tanınan oliqarx tikinti maqnatı İsfəndiyar Axundovun iddiası əsasında məhkəmə qərarı ilə əllərindən alınıb. Bu məsələ geniş ictimai rezonans və oliqarxa qarşı haqlı hiddətlər yaradıb.